Kanal Eşriyatı 2. Sınıf Riyaziyat Yarpak Test Kitabı Sayfa 130 Sual 1. Bu sualımız simetri bölmesine aittir. Hansı renkte verilen hərflərin simetri oxu var? Simetri o demektir ki, məsələn, biz simetri oxu çəkdikdə sol tərəflə sağ tərəf üst-üstə düşməlidir. Yəni qatlandıqda üst-üstə düşməlidir. Məsələn, R hərfinə baxsaq görərik ki, R hərfinin simmetri oxu çəkilməsi mümkün deyil. Çünki belə də çəksək, belə də çəksək, hansı istiqamətdə çəksək, R hərfinin yəni oxun solunda və sağında qalan hissələr üst-üstə düşməyəcək. T hərfində isə simmetri oxu var. Deməli, bu istiqamətdə çəksək, gördüyünüz kimi sol və sağ tərəflər üst-üstə düşəcək. Yəni, biz bunu qatlasaq, üst-üstə düşəcək. Deməli, T hərfinin simmetri oxu var. A hərfində də simmetri oxu çəkmək mümkündür. Məsələn, belə çəksək, sağ və sol tərəflər üst-üstə düşəcək. İndi mən xətkeş vasitəsilə çəkmədiyimə görə oxlar düz çəkilmir. Amma A hərfinin tən ortasından düz xətt simmetri oxu çəksək, sol və sağ tərəflər üst-üstə düşəcək. Ç və N hərflərinin də simmetri oxu yoxdur. Yalnız T və A hərflərinin simmetri oxu var və bu hərflər də mavi və narıncı rənglərlə verilib. Deməli, doğru cavab A bəndi. Tamla Neşriyatı 2. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı Səhifə 130 Sual 2. Bu sualımız simmetri bölməsinə aiddir. Şəklin simmetriyası hansı bəndə doğru verilmişdir? Deməli, bizə bir ox verilib, oxun yuxarısında müəyyən bir şəkil təsvir olunub və simmetri oxu çəkilib. Simmetri oxu çəkilibsə, deməli, bu xəttin aşağısında, yəni oxun aşağısında da elə bir şəkil çəkilməlidir ki, həmin şəkilləri qatlasaq üst-üstə düşsün. A bəndində eyni ilə oxun yuxarısındakı şəkildən verilib, yəni biz bu şəkli oxun aşağısına yerləşdirsək və həmin şəkilləri qatlasaq, onlar üst-üstə düşəcək. Amma B və C bəndində verilən şəklin digər yarısı, yəni simmetriyası verilməyib. Doğru cavab A bəndi. Damla Nəşriyyatı 2. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı Səhifə 130 Sual 3. Bu sualımız simmetriya bölməsinə aiddir. Şəklin simmetriyası hansıdır? A bəndinə nəzər yetirsək, görək ki, A bəndi tamamilə verilən şəklin yarısına uyğundur. Yəni, simmetri oxu çəkilibsə, oxun sol tərəfdə sağ tərəfi ilə enlik təşkil etməlidir. İstər evin pəncərəsi, istər qapısı, yəni bütün hər şey simmetri oxunun sağındakı kimidir. A bəndi doğrudur. B bəndində uyğunluq gözlənilməyib. Gördüyünüz kimi biz bu hissəni pəncərə adlandırsaq, yuxarıdakı şəkildəki pəncərə fərqlidir, aşağıdakı fərqlidir. Ona görə B bəndi yanlışdır. C bəndində pəncərə və qapıda uyğunluq gözlənilsə də evin yuxarı hissəsi bu formada olmamalıdır. Ona görə C bəndində də uyğunluq pozulub. Amma A bəndində çəkilən şəkil eyni ilə ifadəmizdəki şəkillə uyğunluq təşkil edir. Ona görə də doğru cavab A bəndi. Damla Nəşriyyatı 2. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı Səhifə 130 Sual 4. Bu sualımız simmetriya bölməsinə aiddir. Şəklin simmetrik hissəsi hansıdır? Deməli, bizə bir dairənin hissəsi verilib, yarısı verilib və dairənin digər yarısını tapmalıyıq. Amma burada əsas məsələ dairənin içərisindəki fiqurlardır. Elə fiqurun yarısını seçməliyik ki, İçərisindəki fiqurlar üst-üstə düşdü. Məsələn, A bəndində gözə çarpan ilk fərq bu üç bucaqdır. Çünki digər tərəfdə onu boş dairə əvəz edir. Ona görə A bəndi doğru deyil. B bəndinə baxaq. B bəndində də uyğunluğun pozulduğunu bundan görürük ki, burada xətt yuxarıdan aşağıdır. Digər tərəfdə xətt sağdan sola, yəni soldan sağa istiqamətdədir. Bu da doğru deyil. C bəndində əvvəlcə üç bucaq fiqurlarına baxaq. Birinci fiqur üst-üstə düşür, ikincisi doğrudur, üçüncüsü doğrudur. Dairələrə baxaq. Dairələrdə əgər bu hissədə rəngli hissə soldadırsa, digər tərəfdə sağda olmalıdır. Çünki qatlayanda üst-üstə düşməlidir. İkinci dairə boşdur, bu doğrudur və üçüncü dairədə də yenə də əks istiqamət rənglidir. Deməli, verilən fiqurun simmetrik yarısı C bəndindədir. Doğru cavab C bəndi. Damla Nəşriyyatı 2. Sınıf Riyaziyyat Yarpaq Test Kitabı Səhifə 130 Sual 5. Bu sualımız simmetriya bölməsinə aiddir. Şəkildə hansı xətt simmetriya əmələ gətirir? Birinci xətt simmetriya əmələ gətirmir. Çünki biz birinci xətt üzrə verilən şəkli belə qatlasaq, bu zaman dairə kvadratın üzərinə düşəcək. Yəni
simmetriya yaranmayacaq. Üçüncü xəttdə simmetriya yaranmır. Çünki əgər bu formada da biz fiquru qatlasaq, yenə də kvadrat dairənin üzərinə düşəcək. Amma ikinci xətt üzrə simmetriya yaranır. Çünki ikinci xətt üzrə, yəni bu istiqamətdə biz şəkli qatlasaq, kvadrat kvadratın üzərinə düşəcək, dairələr də tən ortadan simmetrik oxla bölünüb. Deməli, simmetriya yaradan ox ikinci oxdur. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 130, sual 6. Bu sualımız simmetriya bölməsinə aiddir. 4 bərabər hissəyə ayrılan fiqur hansıdır? A bəndində fiqur həm 4 hissəyə ayrılmayı, 1, 2, 3, 4, 5 hissəyə ayrılıb, həm də eynən bərabər hissələrə ayrılmayı. Məsələn, bu hissə ilə bu hissə bir-birinə bərabər deyil. B bəndində həm fiqur 4 hissəyə ayrılıb, həm də bu hissələr bərabərdir. Yəni, 4 hissənin hər birini bir-birinə bərabərdir. C bəndində fiqur 4 hissəyə bölünüb, amma 4 hissənin hər biri bir-birinə bərabər deyil. Tələbə ödəyən bənd B bəndidir. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 131, sual 7. Bu sualımız simmetriya bölməsinə aiddir. Hansı şəkil simmetriya oxu çəkmək üçün uyğun deyil? Biz bilirik ki, simmetriya oxu o şəkillərə çəkilir ki, şəkil iki bərabər hissəyə bölünsün. Yəni, bir tərəfi digər tərəfi qatlasaq, üst-üstə düşsün. Məsələn, B bəndində simmetriya oxu çəkmək mümkündür. C bəndindəki şəkildə simmetriya oxu çəkmək mümkündür. İndi məndə xətkeş olmadığına görə xətlərim düzgün çəkilmir. Amma hər iki bənddəki şəkillərə simmetriya oxu çəkmək olar. Amma A bəndindəki bir şəklə simmetriya oxu çəkə bilmərik. Çünki sol tərəflə sağ tərəf eyni olmayacaq. Deməli, A bəndindəki şəklə simmetriya oxu çəkmək olmadığına görə doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 131, sual 8. Bu sualımız simmetriya bölməsinə aiddir. Simmetriya oxuna görə fiqurun digər yarısını tapın. Gəlin biz bəndərə görə, yəni verilən şəklimizə müqayisə edək və doğru bəndi seçək. A bəndi doğru ola bilməz, çünki bizim birinci şəklimiz yaşıldır və dairənin digər yarısıdır. Amma A bəndində üç bucaq verilib, B bəndində birinci şəkil uyğundur, ikinci şəkil uyğundur, üçüncü və dördüncü şəkil də uyğundur. Yəni, B bəndindəki şəkilləri oxun aşağısında yazsaq və həmin şəkilləri qatlasaq, üst-üstə düşəcək. C bəndində elə ilk şəkildən uyğunluğun pozulduğunu görürük. Deməli, doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 131, sual 9. Bu sualımız simmetriya bölməsinə aiddir. Bizə bir şəkil ardıcıllığı verilir və soruşulur ki, növbəti şəkil hansı olmalıdır, yəni sualın yerindəki şəkil. Biz əslində diqqət edəcəyimiz hissə şəklin bu hissəsidir. İkinci şəkildə yuxarıdan sağa doğru hərəkət edir, sağdan aşağıya doğru hərəkət edir. Deməli, aşağıdan sola doğru hərəkət etməlidir. Gördüyünüz kimi A bəndində uyğun şəkil verilib, B bəndində və C bəndində uyğunluq pozulub. Yəni, qeyd etdiyimiz şəkil gördüyünüz kimi yuxarıda, sağda, aşağıda və solda. Doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 131, sual 10. Bu sualımız açıq tipli tapşırıqdır, simmetriya bölməsinə aiddir. Fiqurun simmetrik yarısını çəkin. Məndə xətkeş olmadığına görə, çəkdiyim fiqur ölçülərinə görə uyğun olmaya bilər. Amma siz öz dəftərinizə xətkeşdən istifadə edərək əvvəlcə verilən fiqurun ölçülərini götürün, sonra özünüz eyni ölçüdə fiqurun yarısını çəkin. Deməli, gəlin əvvəlcə bu fiqurun yarısını çəkək. Yenə də qeyd edirəm, məndə xətkeş olmadığına görə ölçüdə uyğunsuzluq ola bilər. Sonra belə bir xətt çəkirik. Eyni ilə kvadrat və üç bucaq. Bu hissələrdə də dairələr. Yəni, fiqurumuzun ümumi görünüşü belə olmalıdır. Əgər biz bu fiqurları qatlasaq, bu zaman üç bucaq, üç bucağın, kvadrat, kvadratın dairələr isə bir-birinin üstünə düşəcək. Hətta ortadakı xətti də uyğun surətdə çəkməliyik.
Damla Neşriyatı, 2. sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 131, sual 11. Bu sualımız açıq tipli tapşırıqdır. Simmetriya bölməsinə aiddir. Simmetriya əmələ gətirən hərflərdən nümunələr yazın. Mən bir neçə nümunə yazacağam, amma bu nümunələrin davamını siz özünüz dəftərinizə qeyd etməlisiniz. Məsələn, mənim yazacağım ilk nümunə A hərfidir. Sonra T hərfi. Hərflər çoxdur. Məsələn, Y hərfi, O hərfi, B hərfi. Bunların da simmetriyası var. Siz davamını özünüz gətirməlisiniz. Yəni, simmetri oxu çəkilə biləcək hərf o deməkdir ki, məsələn, A hərfini biz ortasından bir simmetri oxu çəksək, sağ və sol tərəflər eyni olacaq. Siz də bu istiqamətdə ardıcıllığı davam etdirməlisiniz. Damla Nəşriyyatı, 2-ci sınıf Riyaziyyat Yarpaq Test Kitabı, səhifə 131, sual 12. Bu sualımız simmetriya bölməsinə aiddir. Açıq tipli tapşırıqdır. Şəkillərin simmetri oxunu çəkin. Birinci şəklimiz ulduzdur. Məndə xətkeş olmadığına görə simmetri oxunu tam düz çəkə bilməyəcəm. Siz isə xətkeşdən istifadə edərək simmetri oxlarını tam düz istiqamətə çəkməlisiniz. Gördüyünüz kimi simmetri oxlarını elə çəkirəm ki, verilən şəkillərin solu sağına bərabər olur. Yəni, qatlasaq üst-üstə düşür. Hər üç şəklə simmetri oxunu bu istiqamətdə çəkdim. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.